çox məbləğ qazana bilmirik teatrda, hal-hazırda özəl teatr olaraq. Amma ən azından xoşbəxt ola bilirik. Sıfır teatrında yeni tamaşaya hazırlıqlar gedir. Birazdan aktyorlar 40 nəfərlik balaca, zəif işıqlı məkanda tamaşaçıların qarşısına çıxacaqlar. Aktyorları tamaşaçılardan nə səhnə, nə pərdə ayırır. Hətta bəzən tamaşaçılar da tamaşanın bir parçası ola bilirlər. Yəni, ənənəvi teatr səhnəsinin dördüncü divarı burada çoxdan yıxılıb. Ki bizim maliyyə dəstəyimiz yox idi. Yəni, özümüz də maliyyələşdirə bilmirdik teatrı. Sıfırın adının yaranma hissəsi oradan başladı. Biz dedik ki, tamam onda sıfırdan başlayaq. Hər şeyimizi özümüz düzəldək. Nə bilim, bizim oturacaqlarımız. Biz hətta yerdən oturmaq fikirləşirdik ki, burada xalça qoyaq, insanlar yerdən otursunlar. Sonra dedik ki, çox da ergonomik olmaz. İnsanlar rahat hiss eləyə bilməz özünü. Tam köklənə bilməz. Ona görə də bir təkərlər yaratdıq. Getdilər, yığdılar, gətirdilər, hazırladılar. Bir gün girdi içəri ki, hər şey hazırdır, başlaya bilərik. Belə sürpriz oldu bizim üçün də. Sıfır teatrı 5 aydır fəaliyyətə başlayıb. Teatrın heyəti gənclərdən ibarətdir. Onlar işə heç bir maddi dəstək almadan başlayıblar. Hətta məkanda olan bütün əşyaları, aktyorların rekvizitlərindən tutmuş, oturacaqlara qədər hər şeyi teatrın əməkdaşları düzəldiblər. Özü də zibil tullantılarından. Biz tamaşaların quruluşunda, rekvizitlərdə, səhnə dekorasiyalarında filan minimal olaraq istifadə edirik və istifadə elədiyimiz hər şey, bu gördüyünüz oturacaqlar, kardonlar, hamısı tullantı materiallardandır. Yəni, bu həm sıfırın fəlsəfəsinə uyğundur, həm də bir növ təbiətə bir borcumuzu ödəmək kimidir. Aktyorlar teatrda xoşbəxt olduqlarını və işlərini sevdiklərini söyləyirlər, amma bununla belə maddi sıxıntılarının olduğunu da gizlətmirlər. Həyat insanı qüssə verən bir tələbdir. Teatrdan qazanırıq, bəli. Paltarları ala biləcək pul, dekorasiya, nə bilim, kraska, kağızlar, belə qutular düzəltdirmək. Ancaq aldığımız pulları yeni tamaşalara xərcləyirik. Deməyə ehtiyac yoxdur, gəlir hamıya çatacağı qədər çox olmur. Bunun üçün də avtomatik hamının ikinci bir işə ehtiyacı olur. Maddiyyat tərəfdən çətinliklərimiz olur. Məsələn, tamaşalarda tullantı məhsullarından istifadə edirik. Harasa gedib nəsə düzəltməyə filan pulumuz olmur. Bu çətinliklərimiz var. Amma bunun özü bir xoşbəxtlikdir. Ən azından özümüz düzəldirik, amma yeyə-yeyə düzəldirik. Bundan həzz alaraq düzəldirik bunları. Madam ki, həbsxanalar və dəlixanalar var, kimsə buna girmədir ya, yox, Yaradıcı heyət hesab edir ki, müstəqil teatr səhnəsi onlara azad, cəsur və daha eksperimental olmaq şansı verir. Ona görə də bütün çətinliklərə rəğmən işlərindən möhkəm yapışırlar. Biz burada hər hansısa bir obraz oynayırıq. Obraz zadəcandır və o çoxlu yemək yiyir. Hər şey var da, yəni. Və biz çıxırıq bura, amma günorta yeməyini vaxtında yiyə bilməmişik. Və qarnımız quruldayır, amma zadəcanı oynayırıq. Bu qədər belə olur bəzən. Ölkədəki müstəqil teatrlar ən çox maliyyə problemləri yaşayırlar. Hətta bu səbəbdən fəaliyyətini dayandıranlar da var. Mədəniyyət Nazirliyi isə müstəqil teatrlara dəstək məqsədi ilə dövlət teatrlarının səhnəsində tamaşa göstərməyə şərait yaratdığını bildirir. Aytaç Məmmədli, Amerikanın səsi üçün.